Mehdi, kompüterde neçə təminat sistemi var? Hansılardır? Texniki təminatın yaradıcısı kimdir? Bəs proqram təminatın yaradıcısı kimdir? Bill Gates. Bill Gates kimdir? Dünya varlı adamın. Lütfüzade kimdir Mehdi? Lütfüzade dünyanın en büyük şöhretli alimin. Aferin sənə. Lütfüzade hansı nəzəriyyənin əsasını qoyub? Qeyşəz məntiq, kullanıq çoxluqla məntiq. Aferin. Azərbaycanın rəsmi adı? Azərbaycan Respublikası. Aferin. Ərazisi? Ərazisi 86 min kilometr kvadratdan çoxdur. Əhalisi? 9 milyona yaxın. Hansı ölkələrlə həmsərhəddir? İran, Türkiyə, Ermənistan, Hindistan və Rusiya. Hansı tarix abidələrimizi tanıyırsan? Qız Qalası, Şirmazahlar Sarayı, Naxatın Türbəsi. İşğal olmuş torpaqlarımız hansılardır? Şalazın, Xocalı, Zəngilan, Ağdam, Qarabağ, Kərbəcan. Azərbaycan hansı korifey və aktyorlarını tanıyırsan? Yaxşı, aktyorlarını deyil. Nəsbə Zeynalov, Lütfəli Abdullayev, Alim Qasımov, Hüzeyir Acıbəyov, Bəşir Məlim. Azərbaycan hansı dənizin sahilində yerləşir? Xəzərdəniz. Azərbaycanda hansı göl var? Göygöl hansı şəhərdə yerləşir? Gəncə. Azərbaycanda hansı çaylar var? Araz çay, Gürçay. Dünyanın 7 möcüzəsindən hansını tanıyırsan? Xeops piramidası, Tac Mahal, Babinas babaları, Sin Səddi. Daha sonra? Kristo Redentor.